Salam əziz şagirdlər, əziz balalar. Bugünkü dərsimiz iki ifadənin kublar fərqinin vurğuları ayrılması. Baxın, iki ifadənin kublarının fərqi, bu ədədlərin fərqi ilə onların cəminin natam kvadratının hasına bərabərdir. A kubu çıx, B kub bərabər. Bu ifadənin, belə deyik də, bu ədədlərin fərqi A çıx, B və A kvadrat, üstəqil AB, üstəqil B kvadrat. Və burada iki olsaydı, onları tam kvadrat. Dikkat edin burada, onu izah edin. Deməli, kublar fərqi bərabər. Əvvəlcə onların fərqi. A çıx B. Yəni, əvvəl özlərini çıxıram. Kublara fikir vermirəm. 3 ədədlərini. Sonra, birincinin kvadratı. Üstə gəl. Birinci vur ikinci. Üstə gəl ikincinin kvadratı. Yəni, əvvəl bunun kvadratı. Sonra bunu vururam buna. Bir dəfə belə deyil. A'nın kvadratı. Bir dəfə A'nı vururam, B'ye yazıram bura. Bir dəfə də B'nin kvadratı. Əgər A kvadratı üstə gəl 2AB üstə gəl B kvadratı olsaydı, bu olardı düzdür. A üstə gəl B'nin kvadratı düzdür olardı. 2 olmayan da, bak burada 2 yoxdur. Bu olur, buna deyilir natamam kvadratı. A kvadratı üstə gəl AB üstə gəl B kvadratı. Demək bu olur natamam. Kvadrat bu isə olur nə? Tam kvadrat. Yəni kublar fərqi bərabərdir. Bu ifadələrin fərqi vurulsun onların cəminin natamam kvadratı. Biz bunu keçmişdik əvvəlki dərslərdə. A kub üstə gəl B kub bərabər. A üstə gəl B vur. A kvadrat çıx. AB üstə gəl B kvadrat. Dikkat edin. Burada toplama olur, burada çıxma olur. Burada çıxma olur, burada toplama olur. Kvadrat isə həmişə müsbətdir. Başlayaq indi çalışmalardan. Yox, bir dənə bir balaca da izah verim sonra. Birincinin kubu üstə gəl ikincinin kubu. Daha doğrusu bərabər idi. Birinci üstə gəl ikinci. Birincinin kvadratı çıx. Birinci vur ikinci. Üstə gəl ikincinin kvadratı. İndi birincinin kubu çıx ikincinin kubuya baxaq. Buna. A'dan B'ni çıxırıq, yəni birinciden çıxıram ikincini, vur. Bir dəfə birincinin kvadratı, üstə gəl. Birinci vur ikinci, üstə gəl ikincinin kvadratı. Mötərizələrdə bağlandı. Başlayaq indi birinci çalışmadan. Bizə deyir ki, belə bu çalışmanı verib, bizə deyir düzdür mü? Daha doğrusu aşağıdakı verilmiş eyniliklərdə hansıların səhv olduğunu müəyyən edin. Bu səhvdir, yoxsa düzdür? Bunu olduğu kimi yazaq. Bir dəfə yazırıq A kvadrat. Bir dəfə 2 vur A vur 2B. Bir dəfə də 2B'nin kvadrat. Nə olur bu? A kvadrat üstə gəl 2 vur A vur 2B. 4AB. Burada da 2'nin kvadrat 4'dür. 4B kvadrat. Demək səhvdir. A üstə gəl 2B'nin kvadratını. Biz səhvləri müəyyən etdik və cavabı düz yazdıq. Baxaq B bəndinə. 2x çıx 3y-in kvadratı bərabər verib 2x kvadrat üstə gəl 12xy üstə gəl 3y kvadratı. Kitabda bunu bu cür verib. Görək düzdür mü? 2x çıx 3y-in kvadratı. Bir dəfə bunun kvadratı olur. Olur 4x kvadrat birbaşa yazıram. Çıx. 2 vur 2x. Yəni düzdür belədir də. 2 vur A vur B. Yox, bir dəqiqə onu qıraq. Bax, burada. Bu başqadır, bu səhvi. Burada. Demək, birinci olur A kvadrat yazıq. 2 vur A vur B, 2AB və B kvadrat. İndi burada birincinin kvadratı çıx. 2-ni vururam. 2x-a gəlir 4x. Vururam 3y-ə. Üstə gəl ikincinin kvadratı. 9y kvadrat. Bərabər. 4x kvadrat çıx. 2 dəfə 2, 4, 4 dəfə 12. 12xy üstə gəl 9y kvadrat. Bəli, demək, burada da səhvləri müəyyən etdik. Burada mənfi 12 olmalı idi, bu 4x kvadrat olmalı idi. Bu da, burada 9y kvadrat olmalı idi. Keçək. Bunun C bəndinə. M üstə gəl N kubunun kubu. Bərabər. Demək, belə deyək də.
bəndi ilə C bəndini burada verib. Mən birbaşa bunu həllini yazıram. Orada səhvləri daha nədir? Özünüz sözsüz ki müşahidə edəcəksiniz. M üstəgəl N kubu nə olur? Birincinin kubu. Belə bir düsturumuz var idi. A üstəgəl B'nin kubu bərabər. A kubu üstəgəl 3 vur. A kvadratı vur. B üstəgəl 3 vur. A vur. B kvadrat. Üstəgəl B kubu. Yəni M'in kubu üstəgəl 3 vur. M kvadratı vur. M kubu. Üstəgəl 3 vur. M vur. N kubunun kvadratı elir N üstü 6. Üstəgəl bunun kubu. N üstü 9. Və salam. Oradakı səhvləri nə? Siz müəyyən edəcəksiniz. İndi çevəndini yazıram. 27 A üstü 6. Üstəgəl 8 B üstü 9. Hə, bunu düz formasını yazaq. Bu nəyin kubudur? Bu 3 A kvadratının kubudur. Bu da 2 B kubunun kubudur. Bərabər. Birinci üstəgəl ikinci. Kublar cəmi düsturuna uyğundur. Belə deyildi. A kubu üstəgəl B kubu düsturuna uyğundur. Olur nə? Bayaq dediyimiz kimi A üstəgəl B vur. A kvadrat çıx. A B üstəgəl B kvadrat. Demək birinci üstəgəl ikinci. Yəni A'nın M'yi topladım. Bunun kvadratı olur əvvəl. Diqqət edin. Birinci bunun kvadratı. Sonra bunu vururam. Buna yazdıq. Sonra bunun kvadratı burada olur. Bunun kvadratı olur. 9 A'sı 4. Çıx. 3'ü vururam 2'ye 6. 6 A kvadratı B kubu. Üstəgəl bunun kvadratı 4 B üstü 6. Oradan da nə? Səhvləri özünüz qeyd edin. Nömrə 2'ye baxaq. Əvvəl biraz izah verək. Bax, nömrə 2'də bu çalışmanı verməsi heç düzgün deyildi. Deməli, A kubu çıx B kubu bərabər. A çıx B vur. A kvadrat üstəgəl A B böl. Üstəgəl B kvadrat. Əvvəl buna uyğun çalışmalar verməliydi. Sonra tərsindəsin. İndi bax, belə verib. A çıx B vur. A kvadrat üstəgəl A B üstəgəl B kvadratı. Yəni, bax, bu ifadə buna bərabər. Düzdür mü? Demək, bu ifadə də elə buna bərabərdir də. Bərabər A'nın kubu çıx, B'nin kubu. Elə ki, A'nı A kvadratına vururam, A kubu eləyir. B'ni də B kvadratına vururam, B kubu eləyir. Aradakılar islah olub gedəcək. Niyə? Bunu bir dənə həll edək. Çox hədini çox hədliyə vurub açıq. A'nı vururam A kvadratına, A'nın kubu. Üstə gəl. A'nı vururam A kvadratına, vururam A, B'yə. A kvadratı B. A'nı B kvadratına vururam A, B kvadratı. Çıx. B'ni A kvadratına vururam A kvadratı B. B'ni AB'ye vururam. AB kvadrat. B'ni B'ye vururam. Olur B'nin kubu. A kvadratı B ile A kvadratı B yedir. AB kvadratını AB kvadratı. Qalır A kubu çıx B kubu. Yəni qalır bunun kubu çıx bunun kubu. Və yaxud A'nı A kvadratına vurur. B'ni B kvadratına vurur. Qalanları gedir. İndi baxaq. B çıx 1. Nömrə 2'nin A bəndi. Vur. B kvadratı üstəgəl B çıx 1. Üstəgəl 1. B'ni vururam. B kvadratına olur B'nin kubu. Bir mənfi 1 də vururam 1'e. 1'in kubu. B kubu çıx 1. İndi mənfi 1'i 1'e vuranda ilə 1 də yaza bilərdim. Və salam. İndi B bəndini yazaq. 4M çıx 3N'in kvadratı vur. 16M kvadrat üstəgəl 12. M, N kvadrat, üstəgəl 9, N üstü 4. 4 M'i vururam buna. Olur 64 M kubu. 3 N kvadratını da vururam buna. 3'ü 9'a vuranda 27. N kvadratını da N üstü 4'e vururam. N üstü 6 edir. Və yaxud bunun kubu edir 64 M kubu. Bunun kubu, 3'ün kubu 27 edir. N kvadratını da kubu N üstü 6 edir. Davam edək buna. Burada 3'ü vururam 9'a. Və ya bayaq belə. 3'ün kubu çıx D'nin kubu. 27 çıx D kubu. Və ya 3'ü 9'a vururam 27. D'ni D kvadratına vururam olur D kubu. C. Hala 7. C'sinə baxaq. 0'dan %64. X'de 12. İşte gəl. 0'dan %48. X'de 6. Y'de 7. İşte gəl. 0'dan %36, Y üstü 14.
Baxaq buna. Elə ki, bax, bu açıq B'dir. Bu da A kvadrat üstə gəl A vur B üstə gəl B kvadrat. A'nı A kvadratını vururam. A kvadratını vururam A'ya. Yəni bunu vururam buna. 0,164'ü vururam 0,18'ə. Eləyik 0,512. X'de 12'de X'de 6'ya vururam. Biraz geniş yazıq. Yaxşı. Daha rahat olsun. A kubu çıx B kubu kimi yazıq bunu. Yəni bunun kubu çıx bunun kubu. Məsələn 0,18'in kubu eləyir 0,512. X'in üstündə 6'ın 3'ə vururam 18. Çıx 0,16'ın kubu 0,216. Y'in üstündə 7 vur 3. 21. Bitti. Debənin yazaq. Mənfi 7P üstü gəl 5K. Burası 25K kvadrat üstü gəl 35. PK üstü gəl 49 P kvadrat. Bunu 5K çıx 7P kimi yaza bilərəm. 5K çıx 7P. Açıq B, A kvadrat üstü gəl, AB üstü gəl, B kvadrat. Nə olur? 5K'nın kubu çıx 7P'nin kubu. 5'in kubu 125. K kubu, 7'nin kubu 343. P kubu. Y bəndinə baxaq indi. Yenə 4'də 1, X üstü 6 üstü gəl, 6'da 1. X kubu y üstüdür. Üstü gəl. 3'de 1 y üstü 8. Vur. 2'de 1 x kubu çıx. 3'de 1 y üstü 4. Bu da A çıx B'de düz değil mi? A kubu çıx B kubu kimi yazabilirim. 2'de 1 x kubunun kubu çıx. 3'de 1 y üstü 4'ün kubu. 2'de 1'in kubu ile 8'de 1. X'in üstünde 3'ü 3'e vururum. 9 çıx. 1'in kubu 1, 3'ün kubu 27, y'in üstünde de 4'ü 3'e vururam 12'dir. Vəssalam. Bizə bunu verib, A çıx B bərabər 4, A vur B bərabər mənfi 1,75. Bizə deyir, A kubu çıx B kubunu tapın. İndi köməkçi sütür yazacağım, bunu götürdüb əzbərləyərsiniz. Bu A çıx B'nin kubu. Üstə gəl 3 AB vur A çıx B. Belə bir kömək. Bu müxtəsər məcüsturun köməkçisidir. Əsl düstur deyil, köməkçisidir. A çıx B 4'dür. 4'ün kubu üstə gəl. 3 vur AB. 3'ü vururam nə? 1,75-ə. Bu 1,75-dir. Vur A çıx B. Vur A çıx B-də neçədir? 4'dür. 4'ün kubu da bu hesablamanı bakı sizin eləyirsən. Adı hesablamada da oradan o tarafa sizin işiniz olsun. Yazaq B bəndini. A çıx B bərabər mənfi 5. A vur B bərabər mənfi 6. A kubu çıx B kubu. Yenə köməkçi üstür. A çıx B'nin kubu çıx. Üstə gəl 3 AB vur. A çıx B. Yenə deyirəm bu düsturu yadınızda saxlayın. Bərabər A çıx B'nin, yəni mənfi 5'in kubu. Üstə gəl 3 vur AB, yəni mənfi 6. Vur A çıx B. Mənfi 5. Bu hesablamada nə? Sizin olsun. Demək A, B, C, D'nin yerinə elə bərabərliklər yazaq ki, vermiş bərabərlik, eynilik olsun. A, bunu A'nın kvadratı bu olacaq. A'nın yerine yazdım. 5Y çıx 4X. Çünki bunun kvadratı olacaq 25Y kvadrat. Bunun kvadratı. Bunu buna vuranda ne olacaq? 20XY. Bunun da kvadratı 16X kvadrat. Bunun bir de izahını vereyim. Baxın bura. Bax belədir. A çıx B. A kvadrat üstü gəl AB üstü gəl B kvadrat.
Bərabər A kubu çıx, B kubu. Baxıram ki, A kvadrat bu olacaq. A kvadratın yerində budur. Deməli, A olacaq nə? 5Y. A kvadrat budursa, A 5Y. Çünki 5Y'in kvadratıdır 25Y kvadrat. 4X də yerindədir. A çıx, B, B olsa, deməli, birinci olur A'nın kvadratı. Yəni, birincinin kvadratı yazdıq. A'nı vurur B, yəni bunu vurur buna. Eləyir nə? 20XY. Deməli, 20XY. Sonra bir dəfə də bunun kvadratı. Yəni, B'nin kvadratı olacaq bu. Olur nə? A kubu çıx, B kubu. Yəni, bunun kubu 125Y kubu edir. Çıx, bunun kubu da nə edir? 64X'in kubu edir. Demək belə. A bərabər oldu 5Y. 25Y kvadrat orada B bərabər oldu. Bax buna, bu ikisinə bir yerdə. 20XY üstəgən 16X kvadrat. C oldu nə? C kubu oldu bu. Demək, yəni bu da 125Y kubu da belə deyək. Arxasında bir dənə buradan bir dənə düzəldək. Bu oldu 5Y'nin kubu. 64x kubu da oldu 4x'in kubu. Deməli C oldu 5y. D də oldu 4x. Məsələn, bunu A bəndin yazdıq. İndi nəyə keçək B bəndinə? Bunu həll etmək üçün birinci yerini dəyişdirin, kubları əvvələ salın daha rahat olsun. Bərabər 5p çıx A. Vur B üstə gəl C. Demək belə, baxaq. 5P. Burada nə olacaq? D kubu olacaq 5P-nin kubu. Demək burada olacaq 5P-nin kubu. Çıx. 8, 2-nin kubudur. C üstü 12-də C üstü 4-ün kubudur. Bərabər. İndi A kubu çıx, B kubu kim vurgular ayıraq? A çıx, B. Vur. Bunun kvadratı 25p kvadrat. Üstə gəl. Birincini vururam ikinciyə. Olur 10p c üstü 4. Üstə gəl bunun kvadratı. 4 c üstü 8. Elə bir ki. Baxın bura. Oldu a çıx b. Düzdür mü? A kvadrat. Bunun kvadratı oldu bu. Üstə gəl. A'nı vururam b'yə. 5'i 2'ye vururam 10p c üstü 4. Üstə gəl. B'nin kvadratı olacaq. Yəni, bunun da kvadratı oldu bu. İndi baxaq. Yerinə yaz. A bərabər oldu buna. Sırayla yazaq. Bizə deyir, yerinə yaz. Düzdür. Yerinə yazdıq artıq. D'nin yerinə yazdıq 5P'ni. A'nın yerinə yazdıq bunu. B'nin yerinə deyək yazdıq bunu. C'nin də yerinə yazdıq bu ikisini. Qutardı, getdi. Yerinə yaz deyib biz de yazdıq. İndi bunu ayrı-ayrılıqda yazmıram. İndi baxıram nömrə 5-ə. A bənd. A kubu çıx 60-dır. Bunu əslində birinci ilk çalışmalarda verməli idi. İkinci çalışma yerində bunu verməli idi. Ki, ardıcıllıq qorunsun. Bu A kubu çıx 64-sə 4-ün kubudur. A kubu çıx B kubu kimi vurğuları ayıram. Baxın, A kubu çıx B kubu kimi. A çıx B. A kvadrat üstə gəl. A B üstə gəl. B kvadrat. Mən məsləhət görədim ki, 5-ci çalışmanı işlədikdən sonra keçib 2-ni və 4-üncün işləyəsi. Bundan sonra onlar rahat olar. Baxaq indi buna. Açıq 4. Yəni açıq B. Vur. Birinci A'nın kvadrat. Üstə gəl A vur 4. 4. Üstə gəl 4'ün kvadratı 16. Və salam. B bəndinə baxaq. 27 C kubu çıx 1000. Bu 3 C'nin kubudur. Bu da 10'un kubudur. Yenə. Birinci çıx ikinci. Yəni açıq B. Bir, əvvəl bunun kvadratı 9C kvadratıdır. Üstə gəl. A'nı vururam B'yə, yəni birincini vururam ikinciyə. 30C üstə gəl C. İkincinin kvadratı, yəni onun kvadratı o da 100. Baxın bura, belə deyik də. Bunu A kubu çıx, B kubu yazıq. Bunu isə birincinin kubu çıx, ikincinin kubu kimi yazıq. Olur birinci çıx, ikinci vur. Birincinin kvadratı üstə gəl. Birinci vur, ikinci üstə gəl, ikincinin kvadratı.
Birinciden çıxdım ikincini. Birincinin kvadratı oldu bu. Birinci vur ikinci. Yəni 3 C-ni vurdum ona oldu bu 30 C. İkincinin kvadratı. Yəni onun kvadratı oldu nə? 100. İndi bunun nə? C bəndinə baxaq. 27 P kubu çıx 8 K-nın kubu. Başlayaq bunu. 27 P 3 P-nin kubudur. 8 K-da 2 K-nın kubudur. Yenə birincinin kubu çıx ikincinin kubu. Birinci çıx ikinci. Vur. Birincinin kvadratı olur 9 P kvadratı. Üstə gəl. Birincini vururam ikinciyə. Üstə gəl ikincinin kvadratı 4 K-nın kvadratı. Məsələn, indi C bəndini yazaq. Mənfi 125 A-üst 6 çıx 1. Üstə gəl bir daha doğrusu. 1-i yazıram 1-in kubu. 1-lə bunun yerini dəyişdirirəm. Olur çıxılsın. 125 5-in kubudur. A-üst 6 da A kvadratının kubu. 5 A kvadratının kubu. Yenə birinci çıx ikinci. Vurulsun. Birincinin kvadratı. Birin kvadratı elə 1-dir. Üstə gəl. Birincini vururam ikinciyə. 1-i 5A kvadratına vuranda 5A kvadratı olur. Üstə gəl ikincinin kvadratı. Bunun kvadratı olur 25 A-nın üzərində 4. İndi bunu D bəndini yazaq. Bir dəqiqə. Baxaq D bəndinə. Nə yazıb? 216 çıx 0-dan 1000-də 1 A-nın kubu. Baxın, əziz şagirdlər. Deyək ki, bura kimi baxdınız? Çalışın, məsələn, bundan əvvəlkiləri yenidən izaha baxdıqdan sonra bunları həll edin, bu bəndləri. Özünüz həll edin. Baxın, görün, sonra yoxlayın, görün, düz yazmışsınız, yoxsa yox. Ondan sonra başlayın D bəndini yazmağa. D bəndini yazanda da həllə baxmamış. Birinci özünüz həll edin, da belə deyək, o sizin artıq belə deyək, özünüzün, belə deyək, də, necə deyim, misafınıza mı qalırım? Yəni, birdən deyirəm, elə deyirəm. Bəziləri yanlış anlamaz. Bir de görürsən, rəylərdə məsələn, artıq yazanlar olur. Mən də onları əngəlləyirəm, gedir. Bax, belə. Onu deyirəm ki, yəni, sizi istəyirəm ki, yəni, məqsədim odur ki, siz hamısını köçürtməyəsiniz. Yəni, məsələn, bura kimi baxdınız, öyrəndiniz deyə. Bunu, məsələn, bunları özünüz təzən həll edin. Yoxlayın, görün, səhv yazmışsınız, yoxsa düz. Sonra kesin bunu özünüz həll edin. Həll edəndən sonra bunun izahına baxın. İndi mən yazıram izahı. İzahı baxandan sonra da yoxlayın, görün. Düz yazmışsınız, yoxsa səhv yazmışsınız. 6-nın kubu budur. 0-dan 1000-də 1-də 0-dan 10-da 1-dir. 0-dan 10-da 1 A-nın kubu. Yenə birinci budur, ikinci də budur. Olur nə? Birinci çıx ikinci. Vur. Birincinin kvadratı edir 36. Üstə gəl. Birincini vururam ikinci. 6-nı 0-dan 10-da 1-ə varanda 0-dan 10-da 6. A-da yanında. Üstə gəl ikincinin, yəni bunun kvadratı. 0-dan 100-də 1 A kvadratı. Məsələn. Y bəndini yazıq. Mənfi X üstü 9, üstə gəl 64, Y üstü 6. Əvvəl yerini dəyişək. Bu 4 Y kvadratının kubudur. Bu isə X kubunun kubudur. Yenə birinci çıx ikinci. Vur. Birincinin kvadratı. Bunun kvadratı edir 16 Y üstü 4. Üstə gəl, birincini vururam ikinciyə. 4, y kvadrat, x kubu. X kubu, y kvadrat yazıq. Əlifbə sırasına uyğun. Üstə gəl, ikincini, yəni bunun kvadratı. X kubunun kvadratı nə olur? 3-ü 2-yə vururam. Olur, x-in üzərində 6. Oldu nə? X üstə 6. Əbəndinə baxaq. 343. A üstü 12 çıx, B üstü 9. Bu 7 A üstü 4-ün kubudur. Bu da B kubunun kubudur. Yenə birinci çıx, ikinci. 7 A üstü 4 çıx, B kubu. Birincinin kvadratı. 7-nin kvadratı 49 olur. A-nın üzərində A üstü 4-ün kvadratı olur, A üstü 8. Baxın, qıraqda bir dənə yazaq onu. 7-nin kvadratı 49. 4-ü də 2-yə vururam, A üstü 8-idir. Üstə gəl. Birincini vururam ikinciyə. 7 A üstü 4 B kubu. Üstə gəl.
Bunun yani birincinin kvadratı. B'nin üzerinde 6. F benden yazaq bu bölmə bitsin. A kubu. B üstü 6, B üstü 9, çıx D üstü 6. Əvvəl mötərəzəni düzəldik. Bu A'nın kubudur. Bu B kvadratının burada yox. B üstü 9'unu yazıb. Elə bildim başqa hərəkət. B üstü 6'ını B üstü 9'a vuranda enir B üstü 15. 6 ilə 9 toplandı 10'dan 15. Çıx D üzərində 6. Bu A'nın kubudur. Bu da B üstü 5'in. Çıx D üstü 6 da D kvadratının kubudur. Niyə? 2 dəfə 3, 6 enir. İndi baxa yenə birincinin kubu çıx, ikincinin kubu qaydaya. Birinci çıx ikinci. Yəni A B üstü 5 çıx D kvadrat. Vur. Birincinin kvadratı. Bunun kvadratı olur nə? A B üstü. Bir dəqiqə. A B üstü 5'in kvadratı olur. A'nın kvadratı. B'nin üstünləri 5'i 2 vur 10. Yəni A kvadratı B üstü 10. Üstə gəl. Birincini vururam ikinciyə. A, B üstü 5, D kvadratı. Üstə gəl. Bunun kvadratı da olur. D'nin üzərində 4. D 5-ci çalışma bitdi. Nömrə 6-ya baxaq. A bəndi. 68-in kubu çıx. 24-ün kubu ifadəsinin qiymətinin 11-ə bölünməsini əsaslandırın. Əsaslandıraq. Birincinin kubu çıx, ikincinin kubu kimi yazıram. Birinci çıx, ikinci. Yəni 64, 8 çıx, 24 vur. Birincinin kvadratı, yəni 68-in kvadratı üstə gəl. Birinci vur, ikinci. Üstə gəl, ikincinin kvadratı. Məxrəzədə 11. 68-dən 24 çıxanda neçə enir? 44 edir. 44 ilə 11-i ixtisar aparıram, oldu 4. Bəli, vurğulardan biri bölündü. Qutarı əsaslandırdıq. Belə də qaldı. Bizdən bunun cavabını tapmağımızı istəmir. İstədik əsaslandıraq, biz də neynədik bunu? Əsaslandırdıq. B bəndində deyir ki, əsaslandırın ki, bu 53-ə bölünür. Bax, bunu indi siz özünüz çalışın, həll edin. Ondan sonra baxın izaha. Görün, nəyi səhv yazmışsınız, nəyi düz yazmışsınız. Ondan sonra yoxlayın. Bu formada savadlı olarsınız. Yoxsa üzündən baxıb köçürməklə inanın ki, uşaqlar nə olarsınız siz, savadsız olarsınız. Bax belə. Birinci yazıram, A çıx B. Köçürməkdən onsuz nə çıxacaq ki? 424 çıx 318. Vur. Birincinin kvadratı. Üstə gəl, birinci vur ikinci. Üstə gəl, ikincinin kvadratı. Məxrəzi də 53. 424-dən 318-i çıxanda 106 edəcək. Demək 601. 106. Elə 106 53-ə bölünür. Bəli, 2 dəfə. Əssalam. Vurğuların 1-i bölündüsə qutardı 7. Oldu 2 vur. 424-dən kvadrat. Üstə qədər 424 vur 318. Üstə qədər 318-in kvadrat. Əssalam. İndi bunun 7-cisini baxaq. A bəndi. 97-nin kubu çıx, 57-nin kubu böl. 36 üstə gəl, 90, yox. 93-ün kubu üzrü sən yorğunluqdandır. 57. Ayıraq bunu əvvəl vurqlara. 93 çıx, 57 vur. 93-ün kvadratı. Üstə gəl, 93 vur, 57. Üstə qədər 57-nin kvadratı. Məxrəzə də var 36. Üstə gəl bu. Doxsan ilə 57-ni çıxanda edəcək neçə? 36. 36 ilə 36 getdi. Yəni bu getdi. Qaldı bu 93-ün kvadratı. Üstə qədər 93 vur 57. Üstə qədər 57-nin kvadratı. Yəni bu. Üstə gəl bu. Baxıram ki, 2 dənə 93 vur 57 var. Olur 93-ün kvadrat üstə gəl 2 dənə. Yəni 2 vur. 93 vur 57 üstə gəl 57-nin kvadratı. Bu oldu 2 dənə. Üstə gəl bu da qaldı burada.
İndi baxın, A kvadrat üstə gəl 2 vur A vur B üstə gəl B kvadratı. Bizə A üstə gəl B'nin kvadratını verir. Yəni 93 üstə gəl 57'nin kvadratı, o da 150. 90'ın 57'nin topladığımız 150. 150'nin kvadratı ne çeynir? Beni niye? 15'in kvadratı 225. Yanında da 2 dənə 0. Və salam. İndi baxaq buna. Bunu yine düstur kimi açıq. 79 çıx 51. 79'un kvadratı üstə qədər 79 vur 51. Üstə qədər 51'in kvadratı. Məxrəzdə 28. Çıx 79'un kvadratı. Çıx 51'in kvadratı. 79'dan 51 çıxanda edir 28. 28 ile 28, yəni bu getdi ixtisar. Qaldı bu. 79'un kvadratı. Üstə gəl 79 vur 51. Üstə gəl 51'in kvadratı. Çıx 79'un kvadratı. Çıx 51'in kvadratı. 79'un kvadratından 79'un kvadratı çıxılır 0. 51'in kvadratından 51'in kvadratı çıxır 0. 79'u vur 51'ə. Cavabı özünüz tapın. Qaldı bir dənə burada 79 vur 51. Ha, bu hesablamanı da sizin özünüz həll edin. İndi baxaq. Nömrə 8-ə A bəndi. A üstə qədər 7-nin kubu çıx 64. Dəni bu A üstə qədər 7-nin kubu çıx 4-ün kubudur. Baxın bura. Birincinin kubu çıx 2-cinin kubu. Bunu bir dənə hərif kimi götürəcəyik. Bir hərif kimi. Olur birinci çıx 2-ci. A üstə qədər 7 çıx 4. Birinci çıx 2-ci. Vur. Birinci çıx 2-ci. Birincinin kvadratı. Yəni bax bunun. A üstə gəl 7-nin kvadratı. Üstə gəl. Birinci vur ikinci. Birincini vururam ikinciyə. A üstə gəl 7-ni vururam 4-ə. Üstə gəl ikincinin kvadratı. Üstə gəl 4-ün kvadratı. 7-dən 4 çıxıram 3. A üstə gəl 3. Bir dəqiqə. Vurulsun. Nümun düstur kimi açıq. A kvadrat. Üstə gəl. 2 vur A vur 7. 14 A. Üstə gəl 7-nin kvadratı 49. Üstə gəl. A üstə gəl 7-ni 4-ə vururam. A-nı vururam 4-ə 4-ə. 7-ni vururam 4-ə. 28. Üstə gəl 4-ün kvadratı yəni 16. Davam edək. A üstə gəl 3 qaldı vur. A-nın kvadratı. 14 ayla 4 dənə toplayıram 18 aydır. Sonra 49 ilə 28-i və 16-nı da toplayıram. Edir neçə? 93. Demə 9 8 17 o da 6. 40 20 10 70 edir. 9 8 6 da 23. Evet salam. Elə üçünü də toplayırıq. Ha 2 dənə xətt çəkin bunlara. Vəssalam. Baxın elə bax. Belə də qaldı. İndi bunu məsələn B bəndini yazaq. B bəndini al. 9B. Ola bilsin B bəndində bizə çox yer lazım oldu. Demək belə. Bu 9B çıx. Üstə gəl 5-in kubudur. Bu da 3-ün kubudur. Yəni birincinin kubu çıx 2-cinin kubu. Birincinin yerini bütöp bu deyanır. Olur necə? Birinci çıx 2-ci. 9B üstə gəl 5 çıx 3. Birincidən çıxdım ikincini. Vur. Birincinin kvadratı. 9B üstə gəl 5-in kvadratı. Bu bilim ötürəcəni böyük yazıq. Üstə gəl. Birincini vururam ikinciyə. Yəni bunu vururam buna. 9B üstə, çıx, üstə gəl 5-i vururam 3-ə. Üstə gəl ikincinin kvadratı. Yəni 3-ün kvadratı. İkinci 3-dür. 5-dən 3 çıxıram, 2. Olur 9B üstə gəl 2. Oxşar hədləri islah edək. Düstur kimi açıq. Bunun 9B-nin kvadratı yeri 81B kvadrat üstə gəl. 2 vur 9B vur 5. 90B üstə gəl 5-in kvadratı 25. Üstə gəl. 9B-ni 3-ə vururam 27B. 5-i 3-ə vururam 15.
Üstə gəlinə 3-ün kvadratı, yəni 9 mötərizəni bağladım. Yenə birinci mötərizə qaldı yerində. Artıq burada islah etməli bir şey yoxdur. 81 b kvadrat üstə gəl. 90-dan 27-ni toplayıram, onu 117 b. 25-dən 15 toplayırıq. 40, 40-ın üzərinə 9 gedirəm, yerin neçə? 49. Və salam. B bəndini yazdıq. İndi C bəndini yazaq. Oy, maşallah, babat da bu. C üstü 6 vur. C çıx 6-nın kubu çıx. 125 C üstü 9. Bunu bu formada isə çox uzun alınır. C üstü 6-nı ortak fərq götürürəm hər ikisindən. Qalır burada C çıx 6-nın kubu. Çıx 125 C-nin kubu. İndi yüce rahat olar. Demek C üstü 6 vur. C çıx 5, C çıx 6-nın kubudur. Bu da 5 C-nin kubudur. Birincinin kubu çıx, ikincinin kubu. C üstü 6 qaldı. İndi vurğuları ayırıq. Birinci çıx, ikinci. C çıx, 6 çıx, 5 C. Birincidən çıxdım ikincini. Vurulsun. Birinci çıx, ikinci. Birincinin kvadratı. Üstə gəl. Birinci vur, ikinci. Üstə gəl ikincinin kvadratı. 25 C kvadratı. Yine devam edək. C üstü 6 vur. C'dən 5 C'ni çıxanda edir. Mənfi 4 C. Çıx 6. Düstur kimi açıq. C kvadrat çıx. 12 C üstü gəl 36. C kvadrat 6'nın kvadratı 36. 2 vur C vur 6 da 12 C. Üstü gəl. C'ni vururam 5 C'ye. 5 C kvadrat. 6'nı vururam 5 C'ye. 30 C. Üstü gəl 25 C kvadrat. Baxıram ki bu ikisindən də məsələn. Mənfi 2'ni çıxarda bilərəm ortaq vuruq. Mənfi 2'ni götürdüm. Qaldı 2 C. Üstü gəl 3. Vur. İndi C kvadratı ilə 5 C kvadrat 25 C kvadrat toplanır olur. 31 C kvadrat. 5 ilə 25 toplanır 31 eləyir. Üzərinə də bunu gəldim. 5 ilə 25 toplanır 30 eləyir. 30'un da üzərinə 1 C kvadrat gəldim. 31 C kvadrat. Mənfi 12 C ilə 30 C. 42 C. Üstə gəl 36. Vəssalam. Vəssalam deyən ilmi ötürüzdən bağlayıb deyək də vəssalam. İndi baxaq buna. Bunu belə deyək də A çıx B kubu kimi A üstə gəl B kubu kimi də ayrı bir yazmaq olardı. Məsələn A kubu üstə gəl 3A kvadratı B üstə gəl 3A B kvadratı üstə gəl B kubu. Yəni, amma bizdən bu formada olanda bu düstur kimi açıb islah eləmək daha yaxşı sərf eləyir bizə. Amma ola bilsin burada hərflər tamam başqa cür olar. Ona görə gərək bugün keçdiyimiz yəni dərsə uyğun bunu həll etməliyik. Bu birincinin kubudur, bu da ikincinin kubudur. Olur birinci çıx ikinci. 2x üstə gəl y-dən çıxıram 2x çıx y-i. Birincidən çıxdım ikincini. Vur. Birincinin kvadratı. 2x üstə gəl y-in kvadratı. Üstə gəl. Birinci vur ikinci. 2x üstə gəl y vur. 2x çıx y. Üstə gəl ikincinin. İkincinin kvadratı. Bərabər. Mötərizəni açsa 2x-lər gedəcək. 2x-dən çıxanda 2x eləyir. 0. Qalır y çıx mənfi y. Mənfilər toqquşur olur müsbət. Y-dən y olur. Y üstə gəl y. Y-nin üzərinə y gəlirəm. Eləyir 2y. Nə bu düstur kimi açaq? 4x kvadrat, A üstə gəl B kvadrat düsturum bilir. Üstə gəl 4xy, üstə gəl y kvadrat. Bunu A üstə gəl B-ni A çıx B-yə vuranda olur. A kvadrat çıx B kvadrat. 2x-ə 2x-ə vururam olur 4x kvadrat. Yəni A kvadrat çıx B kvadrat. Bunun kvadratı çıx bunun kvadratı. Üstə gəl bunu da düstur kimi açıq. 4x kvadrat çıx 4xy, üstə gəl y kvadrat. Baxaq görək nəyimiz var. Y kvadratından Y kvadratını yola saldım. 4XY-dən 4XY yola saldım. Çıxıldı, getdi.
4x kvadratından 4x kvadrat 4x kvadrat toplamlar 4 4 4 12x kvadrat üstte gel y kvadrat mesalam belə də qaldı. İndi baxaq D bəndinə. 4x üstə gəl 5y-in kubu çıx 4x çıx 5y-in kubu. Yenə birinci üstə gəl ikinci. Birinci çıx ikinciyə çaşdım. Vurulsun. Belə deyək də burada yazaq. Bir dəqiqə yazım geçsin. Birincinin kvadratı. Üstə gəl. Birinci vur ikinci. Elə bak, bunu buna vuranda A üstə gəl B'ni A çıx B'yə vuranda A kvadrat çıx B kvadrat qalır. Yəni A'nı A'ya vururam. B'ni də B'yə vururam. 4x'i 4x'ə vururam. Eləyir 16x kvadrat. İşimi qısaldaq. 5y-i 5y-i vururam. 25y kvadrat edir. Üstə gəl. Bunun kvadratı. İndi baxaq. Bunu qoyaq qırağa çaşdırmasın. Burada vur deyildi. Ha, mən məsələn göstərdim. Bunların vurması necə olur? Onu bir də qırağda yazaq. Məsələn, bu vurmanı qırağda yazaq. 4x üstə gəl 5y. 4x çıx 5y vuranda. Elə A-nı A-ya vururam. 16x kvadrat. Ben de B-yə vururam. 25y kvadrat. Yəni 5y-i 5y-i 4x-i 4x-i. Bunu açaq. Yox, daha doğrusu 4x'dan 4x çıxıldı 0. 5x çıx, mənfi 5y. Toplanacaq bunlar. Olacaq 5y, üzr, x deyilmə çaşım. 5y üstə gəl, 5y olacaq. Vur. Burada bunu düsturu. 16x kvadrat. Belə deyək də, a üstə gəl, b kvadrat düsturu kimi. A kvadrat üstə gəl, 2ab üstə gəl, b kvadrat. Bunun kvadratı 16x kvadrat. 2 vur 4 vur 5. 40. X'i 3'te gir bunun kvadrat. 25y kvadrat. Üstte gir 16x kvadrat. Çıx 25y kvadrat. Üstte gel. Buradan yazaq bunu. 16x kvadrat. Çıx. 2 vur 4 vur 5. 40x'i. Üstə gəl, bunun kvadrat. 25y-in kvadrat. Bağladım. Baxaq, 5y-in 5y toxunları edir 10y. Vurulsun. 40x-in 40x-in getdi. 25y-in kvadratından da 25 kvadrat çıxıldı. 16, 16, 16. 3 dəfə 16 oldu. 48x kvadrat. Bir dənə də 25 qalır. Əssalam. Baxaq 9-cu çalışma. Bu çalışma verib deyir bunu fərqin kubundan istifadə etməklə tap. A kubu çıx 3 A kvadratı B. Üstə gəl 3 vur A vur B kvadratı çıx B kubu A çıx B-nin kubu üstürdü. Yəni 101-in kubu çıx 3 vur 101-in kvadratı vur 88. Üstə gəl 3 vur 101 vur 88-in kvadratı çıx 88-in kubu. A çıx B-nin kubu kimi yazsaq 101 çıx 88-in kubu olar. 101'den de 88 çıxan deyilir neçə? 13. 13'ün kubu da 13 vur 13 vur 13. Cavabı da özünüz tapın. Ona uygun bu düsturu yazsaq. Bunu da yazarıq. 9 tam 16 çıx. 2 tam 14'ün kubu. O da 7 tam 12'nin kubu. 7 tam 12 vur 7 tam 12 vur 7 tam 12. Cavabı özünüz tapa bilərsiniz. Cəbəninə baxaq. Sadəcə kubu kubla bunun yerini dəyişdirib. Elə bir ki, məsələn, bununla A kubun yerini dəyişdirib. Dəyişdirsə də önəmi yoxdur. Olur A kubu çıx B kubu. A çıx B'nin kubu. 8 tam 3'də 1 çıx. 17 tam 6'da 5'in kubu. Bu da 2'dir. Olur nə? 8 tam 6'da 2 çıx. 17 tam 6'da 5. Kubu. 17'dən 8 çıxırım 9. 6'da 5'dən 6'da 2 çıxırım 6'da 3 kubu. 9, 6 ilə 3 yedir 1, 2. Yəni 9 tam 15'in kubu. İndi bu kubu da özünüz üstə vurub hesablaya bilərsiniz. Vaxt yoxdur bunu geniş izah eləməyə. Bu da elə
8.9, 45.5'in kubudur. Video karşı 45 deyil gelişti təxminən. Yanacaq. Bundan bunu çıxanda ne çeyir? 3.1'in kubu edir. 3.1'in kubunda özünüz taparsınız. Elə bir ki, 16.5, 3 vur 5.5'dir. 3 vur 5.5 vur bunun kvadratı. Bu da 3 vur 8.9 vur bu. Bunun kvadratı çıx 5.5'in kubu düstur alandı. Deyirsən, hə, vaxt bitir. Ona görə də bunu videonu deyandırıb yazdım, sonra sizə göstərdim. Sağ olun, əziz şagirdlər, əziz balalar. İnşallah qismət olsa, davam edərik. Sağ olun, Allah amanında.